2014-cü ildə mart ayından Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin keçmiş 69 saylı hal-hazırda 8 saylı xüsusi yol istismar idarəsində bir qrup şəxslə bərabər, yəni 10-15 nəfərlə bərabər barda tamit işlərinin görülməsinə cəlb edilmişik, əmək müqaviləsi olmadan. Bu idarə, adını çəkdiyim idarənin müxtəlif yol layihələrində barda tamit işləri görmüşük müxtəlif vaxtlarda. Nəhayət 2017-ci ildə köhnə Sovetsk adlanan ərazidə barda tamit işlərin görülməsinə cəlb edilmişik. İşlədiyimiz işin müqabilində əmək haqqımızın bir hissəsini alsaq da qalıq hissə olan 33.830 manatı ala bilməmişik. Amma yenə də bu idarənin işləməyə davam etmişik. Sovetsk layihəsindən sonra Xaçmazda işləmişik və sonra gəlib Bakı şəhərində Tarqovun arxa məhəllələrində ki, köhnə küçələrin yollarının qurulmasında yenə məzmunu üzrə bardun işlərinin görülməsində iştirak eləmişik. Mən 2019-cu il 5 fevral tarixində öz haqlı əmək haqqımızı tələb etdiyimizə görə rəhbəri tərəfindən kobud şəkildə işdən qovulmuşuq. İşlədiyimiz dövrdə çox ciddi kobud qanun pozuntuları, əmək məcəlləsinin yəni tələbləri kobud şəkildə pozularaq bizi saatından artıq həmin idarə tərəfindən istismar olunmuş. Mən üzümü aidiyyəti üzrə dövlət orqanlarına tutub deyirəm. Azərbaycan əmək məcəlləsində mənim bildiyimə görə saat 9-dan 6-ya qədərdir iş saatı. Gecə saat 2-də, 3-də, 4-də maşın işığına bardur qoydurmaq, hansısa Azərbaycan vətəndaşını istismar eləmək var belə bir qanunçuluqda. Duranda dövlətin aidiyyəti orqanları qanunun nailiyyindən danışırlar. Mən həmin bu şikayət məsələmdən əlaqədar fevral ayından bu günə qədər aidiyyəti orqanlara gedib gəlməkdən ərizə, bax bu əlimdəki bu sumkanın içi dolu dərciyə. Bu qədər bəlkə bir neçə bu qədər dövlət orqanlarına ərizə şikayət göndərmişəm. Fevral ayında ilk qəbulda Hacbala müəllimin yanında olmuşam. Bir neçə dəfə, 4-5 dəfə. Sonra baş nazirin müavini Əli Həsənovun qəbulunda olmuşam. Baş nazirin müavini Əli Əhmədovun qəbulunda olmuşam. Milli Məclisin sədrinin müavini Bahar Muradovun qəbulunda olmuşam. Prezidentin iqtisadi məsələlər üzrə köməkçisi Əli Əsədovun qəbulunda olmuşam. Bu şəxslərdən respublikada böyük bir prezidentdir, bir də Mehriban xanımdır. Bu şəxslər mənim bu sadə problemimin həllinə heç bir köməklə göstərməyiblər. Əksinə, bunlara şikayət elədikdən sonra aidiyyəti üzrə məsələm Azər Avtoyola göndərilib. Azər Avtoyolda mənim şikayətimə baxılmaq əvəzinə, mənim şikayətim özbastır olunub. Hər gün mənə gündə həmin adını çəkdiyim təşkilatın hüquq şöbəsinin müdürü Şahbaz Qasımovun adından gündə bir məktub gəlir ki, sizin şikayətinizə baxıldı və heç bir əsas tapılmadı. Əgər mən buradan üzümü Şahbaz Qasımova tuturam, siz həqiqətən düzgün, dəqiq işləyirsinizsa, adın çəkdiyim idarənin rəhbər şəxsləri 1000 manat maaşları maksimum, 1000 manat maaşla bu qədər vara dövlətə mülkə sahibdirlər, 1000 manat maaşla bu qədər vara dövlətə sahib olmaq olarsa, Azərbaycanda 1000 manat maaş alan insanlar sayısı hesabsız dərəcədədir. Hətta o insanlar 1000 manat maaş almağına baxmayaraq öz evlərinin kreditini verib qutara bilməyiblər. Yenə sizin obyektivinizin Şahbaz Qasımı buradan görünür. Mən buradan üzümü tutub cənab prezidentə buyururam ki, cənab prezident, bu xahiş və tələb edirəm ki, mənim səsimə səs verin. Mehriban xanım, mart ayının 7-si sizin qəbulunuza yazılım. Və həmin mart ayının 15-i saat 3-də deməli, Heydər Əliyev İdman Konsert Kompleksində Mehriban xanımın iki köməkçisi məni qəbul edib, xanımın adından. Bu nömrəni də orada veriblər mənə. Mart ayının 15-dən bu gün, aprel ayının 24-üdür, mən bu nömrələrin heç birində düşəməmişəm. Mən buradan üzümü tuturam, o qəbulunda olduğum şəxslərə deyirəm ki, dövlət məmurlarına xahiş edirəm, bizim sadə xalqı aldatmayın. Əgər siz həqiqətən də vəzifə borcunuzun öhdəsindən gələ bilmirsinizsə, prezidenti aldatma, bəlkə bir başqa bir məmur gəlib bu xalqa bir əncam edəcək. Və nə qədər qəbullara getmək olar? Mən Azərbaycan Respublikasının vətəndaşıyam. Ermənistan Respublikasının vətəndaşı deyil.